Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlillə olmuş şəxslər, 1990-cı il 20 yanvar hadisələri ilə əlaqədar əlillə olmuş şəxslər, hərbi xidmət vəzifəsini yerinə yetirərkən əlillə olmuş şəxslər, II Dünya müharibəsi ilə əlaqədar əlliyi müəyyən edilən və onlara bərabər tutulanlar, həmçinin Çernobil əlilləri dövlət hesabına miniç avtomobillər təmin olunmaq, miniç avtomobili ilə təmin edilənədək isə Sosial Xidmətlər Agentliyi tərəfindən ildə 2 dəfə nəqliyyat xərci kimi əmlak pensiyasının minimum məbləğinin 20 faiz məbləğində pul kompensasiyası almaq hüququna malikdirlər. İlkin olaraq vətəndaşlar minik avtomobilinə tibbi göstərişin müəyyən edilməsi üçün aşağıdakı qeyd olunan sənədləri yaşadığı ərazidə xidmət göstərən tibbi sosial ekspert komissiyasına təqdim etməlidirl. Tibbi göstərişin müəyyən edilməsi üçün rayon poliklinikasından 88 nömrəli tibbi forma, şəxsiyyət vəsiqəsinin surəti, əlləllik səbəbi, dərəcəsi barədə DSƏK araşının Dövlət Sosial Müdafiə Fondundan vəfiki qrayın şöbə tərəfindən təsdiq edilmiş sərəti avtomobili ilə təmin edilmək məqsədi ilə növbəyə götürülmək üçün şəxsiyyət vəsiqəsi, yaşaşığın araışı və səkin göstəricisi ilə birlikdə dövlət sosial müdafiə fondunun yerli orqanlarının inzibati binaları və ya dost mərkəzlərinin inzibati binalarına müraciət edə bilərsiniz. Qeyd etdik ki, qanunun tələbinə görə Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əllə dilmiş şəxslər miniç avtomobillə növbədən kənar And on the left.